Milli Məclisdə hazırda Ukraynada həbsdə olan vətən müharibəsi iştirakçısı Misir Qasımlıya dair məsələ qaldırılıb. Millət vəkili Məlahət İbrahimqızı Azərbaycan-Ukrayna parlamentlər arası dostluq qrupunun bu məsələyə diqqət yetirməsini istəyib. Deputat qeyd edib ki, Misir Qasımlı Azərbaycanın Ali Baş Komandanı tərəfindən bir neçə dəfə medalla təltif olunub. Misir Qasımlı Ukraynada erməni əsirli İspan tərəfindən şərlənib və bu iş üzrə heç bir sübut təqdim olunmayıb. Çox təəssüflər olsun ki, Kiyevdə Ukraynadakı səfir bu hadisələrə biraz laqeyd yanaşır. Bir neçə dəfə Azərbaycan diasporasından mediaya məlumat verilib ki, bu məsələ diqqətdədir. Amma bir il yarımdan çoxdur ki, heç bir sübut ortaya qoyulmur. Hər dəfə məhkəmə təxirə salınır. Onun vəkili də dəfələrlə bu iş üzrə heç bir sübut olmadığını bildirir. Mən bir daha müraciət edirəm ki, Azərbaycan-Ukrayna parlamentlər arası dostluq qrupu Ukrayna Ali Radasına müraciət etsin və bu məsələnin tezliklə bitməsi tələbini etsin.